Rusiya Müdafiə Nazirliyi Kırım Yarımadasındakı Cankoy şəhərində baş verən partlayışları təxribat adlandırıb. Bir sıra mülki obyektlərə, elektrik xətlərinə, elektrik stansiyasına, dəmir yolu xəttinə, o cümlədən bir sıra yaşayış binalarına ziyan dəyib. Ciddi xəsarət alan yoxdur. Təxribatın nəticələrinin aradan qaldırılması üçün zəruri tədbirlər görülür, deyə nazirlikdən bildirilib. Digər tərəfdən, Kırımdakı Simferopol şəhərində də partlayış səsləri eşidilir. Şəhərdə döyüş sursatları anbarının pilotsuz uçuş aparatları ilə vurulduğu ehtimal edilir. Kırımda partlayışlardan sonra fövqəladə vəziyyət elan edilib. Rusiya tərəfi isə Jitomirə iki raket zərbəsi endirib. Jitomirin yerli icra orqanları raketlərin Belarus ərazisindən atıldığını iddia edir. Xarkovda son vaxtların ən böyük raket hücumuna məruz qalıb. Şəhərə 7 raketin atıldığı bildirilir. Hücum nəticəsində bir nəfər həlak olub, 8 adam yaralanıb. Zaporojye Atom Elektrik Stansiyası ətrafında da gərginlik davam edir. Ukrayna Prezidenti Volodymyr Zelenski Rusiya Silahlı Qüvvələrindən dərhal və qeyd şərtsiz Zaporojye Atom Elektrik Stansiyasını və ona bitişik əraziləri tərk etmək tələb edib. Zaporojye Atom Elektrik Stansiyasında istənilən radiasiya hadisəsi bir çox ölkələr üçün zərbə ola bilər. Hər şey yalnız küləyin istiqamətindən və gücündən asılı, deyə Ukrayna lideri ənənəvi video müraciətində xəbərdarlıq edib. Dünya on illiklərdir ki, nüvə materialları və radiasiya təhlükəsizliyi ilə bağlı bütün hərəkətlərə lazımi nəzarət üçün mübarizə aparır. Dünyanın bir atom elektrik stansiyasını qorumaq üçün gücü və qətiyyəti yoxdursa, bu, dünyanın itirəcəyi anlamına gəlir. Bu itkinin qarşısını almaq üçün hələ şans var, deyə Zelenski vurğulayıb. Xəbər Əliyeva, Elnur Orucov, ATV Xəbər.